Öpürəm, eşq olsun onlara. Oğlanlar var ki, gəlib birbaşa erməni ərazisində öpürəm. Çəksən bu oğlan kəlbədərini, döndü gəlib, bayıldım yeminli kəlbədərilərdir. Salam Seymur TV izləyiciləri. Bugün sizə 3 övladını vətənə əmanət edərək canını Azərbaycan uğrunda fəda edən şəhid mayor Sənan Fərmanoğlu Qasımovun şərəfli həyat və döyüş yolundan danışacağıq. Elə insanlar var ki, yalnız öz övladlarının gələcəyini düşünür. Elə insanlar da var ki, bir millətin, bir dövlətin, bütün Azərbaycan balalarının gələcəyi naminə canından keçir. Şəhid mayor Sənan Qasımov məhz belə qəhrəman oğullardan biri idi. Sənan Fərmanoğlu Qasımov 7 mart 1991-ci ildə Samux rayonunun Lək kəndində dünyaya göz açıb. Hələ kiçik yaşlarından hərbiçi olmağı qarşısına məqsəd qoyan Sənan, məktəbi bitirdikdən sonra hərbi təhsil alaraq Azərbaycan ordusunun sıralarında xidmətə başlayıb. O, peşəkar artilleriya zabiti kimi uzun illər vətənə xidmət edib. Çinində daşıyanlar 2016-cı ilin aprel döyüşlərində iştirak edərək düşmənə qarşı aparılan döyüşlərdə igidlik göstərib. Daha sonra 2020-ci ilin 44 günlük vətən müharibəsində ön cəbhədə döyüşərək Azərbaycanın tarixi qələbəsinə öz töhfəsini verib. Döyüşlər zamanı yaralansa da xidmətini davam etdirib və hər zaman şəxsi heyətinə nümunə olub. Şəhid mayor Sənan Qasımov ailəsinə bağlı, övladlarını sonsuz sevən bir ata idi. Lakin vətən sevgisi onun üçün hər şeydən üstün idi. O bilirdi ki, Azərbaycanın azadlığı və təhlükəsizliyi uğrunda mübarizə aparmaq gələcək nəsillərə ən böyük mirasdır. 2023-cü ilin sentyabr ayında Qarabağda keçirilən antiterror əməliyyatları zamanı mayor Sənan Qasımov döyüş tapşırığını yerinə yetirərkən qəhrəmancasına şəhid olub. O, 3 övladını atasız qoysa da, Azərbaycan xalqına əbədi qürur mənbəyi olan bir qəhrəmanlıq salnaməsi bəxş edib. Bugün şəhid mayor Sənan Qasımovun adı hörmətlə anılır. Göstərdiyi qəhrəmanlıq isə gələcək nəsillərə nümunə olaraq yaşayır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun. Haydi ileri Şuşalaşım yaralı Canımızı kurban verek torpaqlarımız yanır Aman verməyək düşmənə vətəndən pay olmayır Bu dağlardan o yana Qayalardan o yana Qələbələ dönəcəyik məni gözlə ayana Diz çökərəm qarşında Hərərəm mən yolunda Qələbəsiz dönmərəm məni gözlə ayana Qələbəsiz dönmərəm məni gözlə ayana